Bu balaca düyməni görsən, bax buna bassan, onu da basanda videolardan xəbərin olur. Hər kəsə salam, Trigintaseptum kanalına baxırsınız, Dying Light 2-nin davamını oynayırıq. Bəli, bu dəfə düz dedim Dying Light 2, çünki hər dəfə Dying Light 1 deyirəm. Kofələrinizi hazır eləyin, peçeniklərinizi, nə bilim, abur cuburlarınızı hazır eləyin və getdik. Keçən bölümdən siz görmədiniz, məndə burada parkur puanı əlavə olundu. Mən bu parkur döyüş puanı daha çox lazımdı, amma parkur puanı verdi. Bu nə deyil? Düşmə hasarını azalt və ivmeni koru zor bir şeydir. Çıxıntılarda takatın tükənmiş olsa bilə son turmanış gerçəkləşdir və yüksək bir konumla bir çıxıntıya elin kaymadan atla. Bunu götürək. Bundan daha çox şey oluram. Sizdir, yanır əlim. Gedək. Hakondo, Harondo. Nədir onun adı? Həmişə yadımdan çıxır. Ana, haradadır o? Nəysə, Haronla gedirik görüşməyə. Bizə dedi ki, getduq da yəni. Getduq. Mərkəzə getmək vaxtıdır. Ona görə də gedirik mərkəzə. Aç. Aha, səhərə keçirdim. Çünki gecə... Döyüşmək kimi heç bir istəyim, niyyətim yoxdur. Çünki, bax bunlar. Bu görürsünüz, bağışıqlıq. Bu məndə 5-11-dir. Mənə bunu artırmaq lazımdır. 6 dənə inhibitor toplamışam. Halbuki keç 6 mənim yadıma düşmür. Harada halt oldu. Deməli, sarı işarə haran göstərir bizə. Xəritədə... Bu nədir bu arada? Çatı okulu, bilinməyən konum, bilinməyən konum. Gəlin birincisi... Birincisi bura gedək. Buradan sonra da bura gedərik. Nə deyirsiniz? Ya, sırazı getmək də sücətlə. Gedəyim, biraz nəsə araşdıraq. Nəsə tapaq. Material yığaq. Güclü silahlar düzətmək üçün və... Bu, bilirsiniz də, şeydir. Diget. Bu, göyə peyğəmbər elan eləmişdi özünü. Ona görə başını qopartdım. Lazımdır bizə saxta peyğəmbərlər bu vaxtı. Yox, təbii ki lazımdır. Karaçama yel deyir məni. Qrup yapıların vaç bir... Kimdir? Adamdır o prosta. Lapatka. Götürə bilmirəm amma təəssüf ki. Kimisi yiyirlər, ona səs də orada çıxır. Ayda, mən adamı öldürdüyümə görə sonra məni şey eləməsinlər. Siz deyin. Salam ölək. Arı var burada, dən, arıdan danışır. Arı varsa zordur, arı varsa bal var. Bal varsa septem üçün can doldurmağa o zibilin adı nədir ondan var. Burada da lələk var. Lələk nə vaxtsa bizə lazım ola bilər. Balta götürdüm, çiçək götürdüm, bal götürdüm. Çiçək, bən, bilmirəm, bu ultrabənövşəy şey nə üçündür bilmirəm. Göbələk. Qəşəyə reçinə yığdım. Kumru gibi süzülüyorsun, nə lola. Deyan, bu nədir burada? Kim sumkastı bu? Ölmüş birinin sumkasına oxşuyur. Oh, burada çoxlu şey görürəm. Oh, deyir yaxında konteyner var. Zor olmağına, prosta... Kimdir gülən? Kim öskürür? Qəşək. Mən ora necə çıxım gedim? Oh! Oh, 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 burada belə bir şey var imiş. Zor. Burada qapı da var imiş. Özümdən bayaqdan istoriya edirəm. Vəsəl, başqa heç nə yoxdur. Inhibitor konteyneri yaxında. Yaxşı, görə qutu hardadır. Bu, qutular konkret temadır. Bilmək olmur, bunlar gecə tutmaq lazımdır qutunu, günüz tapmaq lazımdır. Nə vaxt? Harada? Aç da zevk tutsunu.
Aha, orada. Oyda. Oyda. Götür görme. Necə burada heç kim yoxdur? Təbii ki var. Təbii ki var. Eşələ görüm nə var burada. İkinci mərtəbəyə çıx görək. Hoppa. Hoppa. Gör nə tapdıq. Bağışlıq tafiyəsi. Eşsiz tək kullanılmaq əşya. Sihiyeci şapkası. İnhibitör. İki tane inhibitör. Şu. Apistör ama iki tane inhibitör. Nihayet tapabildik. Hoppa. Hop. Kolu getdi. Gel kolunu götür. Kolun düştü. Gel kolunu götür. Yaxşı lazım de git. Çok mırtlaşmaq olmur. Siz çok agresif xalqsız. Lap ermeni kimi de. Ona göre... O ses neydi? Böyle pip elədi. Aa, şeydi bu. Yuxarıdakı şişoçuk. Aha, orada bir nəfər yatır. Burada da qutu var. Belə baxanda bundan dalaşmağa mənası yoxdur əslində. Belə deyim də, sənə dəymədikləri müddətcə çox da tın. Amma bu mənə lazımdır. Da nə ayıram ki? Hop. Belə eləmək olur. Biri mənə niyə demir burada stealth var? Yəni stealth dediyim sürətli öldürüm də. Yəni stealth adətən stealth da olur belə bir dəfə öldürmək. Bəs mənə bunu niyə demirsiz hə? Bu oyun get-gedə xoşuma gəlməyə başlayır açığı deyim. Aha buradan. Salam mələk. Necəsiz? Aha, bunlar sülh məramlılardır bir başa düşürəm. Deməli tema nədir? Bunlara dəymədiyi müddətcə bunlar sənə dəymir. Yaxşı, başa düşdüm. Mənə sərf eləyir. Mən dəymirəm, siz də mənə dəyməyin. Tərk edilmiş dükkan. Üretim parçaları yağmala. Böyük məmnuniyyətlə yağmalayardım. No, burada tema odur ki. Yox! Yox, yox! Adamlar var burada. Əp! Şu bunlarla dala. Orada daha tatlı adam var. Onları ye. Koy böyle ikisi zombi yesin birini. Ay sağ ol. Baba zombilerle siz dalaşın. Hop biri getdi. Hop ikincisi getdi. Hop üçüncüsü getdi. Hop hop. Gözle yoruldum. Gözle. Uşaq vaxtı dalaşanda eləyir səni. Gözlə. 2 dəqiqə gözlə. Geri çəkilirsən. Gözlə bir şey göstərirəm. Əslində Mortal Kombat da idi. Aha. Eşkiyalar yenildi. Eşkiyə yəqin bunlar da. Aha puanım var. Qəşək. Paltar götürdüm bunun üstündən. Bilərzi yəqin. Vəhşi sopa. Başqa nə var burada? Tapa bilmədiyim. Daha doğrusu gözüm görmədiyi. Aha gəl onda bir söz nə eləyək? Otur. Ara çöplükləri. Biz padlo deyilik bura zibil axtarmaq. Onsuz da dünyanın sonudur. Yəni nə olacaq ki? Tuğla. Tuğla nədir? Hə, kərpic. Daha lazım deyil kərpic bu dəqiqə. Burada nə var? Kərpic. Zil yeşiyi. Burada da maymuncuqla sandıq açmaq. Ama ortadı. Deyəsən ikinci dəfədən, üçüncü dəfədən açdıq. Elə də orta değilmiş. Bu nədir? Un. Qəşək. Sağlam ayaqqabı. Outsport. Ah yox, spor.
Aha, bildim. Yox, qəşəb pistol. Burada yaxşı şeylər yığdıq. Deməli bənövşəyi xətt yerlərinə getmək lazımdır. Görürsüz bu. A. Qənimət yerdir. Bu nədir? Yaratıcılıq. Yaratıcılıq kıvılcımı. Yan görəv. A. Bura gedə bilərik. Qəşəyək. Bu nədir? Boynumdakı tük. Boynumdakı tük. Güvənli bölgəyi etkinləşdir. A. Mən etkinləşdirməmişəm gülməli boy. Gülməyi. Güvənli bölgəni aktiv eləmək lazımdır. Düzdür axı. Mən niyə ağlıma bu gəlməmişdi? Dying Light 1-də elə idi axı. Ayda deyəsən zombinin birini ayaqladım. Keçdim keçəndə. Bu nədir? Havadan təkmə. Zor bir şeydir amma yox. Bu nədir? Hüsursuz qaçınma. Doğru anda qaçınaq düşmanını tökəzilət. Bunu aldım. Kimsə məni dişləmək istəmir ki. 5-ci nöqtəmi. Yox, istəmir. Yaxşı ki, istəmir. Mən də istəmirəm kimsə istəsən. Buradan çıx görüm yuxarı. Parkur, parkur, parkur! Parkur, parkur. Çıx, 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 çıx. Bu nədir? Kərpicdir bu. Aha. O tərəfdə var sual. Hop, parkur. Parkur bilə. Hoppa. O nə dala? Buna bax, ha. Qoluna nəsə bağlıdır onun. Bunu nə ilə atırdıq? Bununla atırdım. Hoppa. Aha. Nə indi nə qarəsən? Apasında, apasında. Qırmızı deyə fikir verin. Apasında da çox özdə. Bu zonaya girəcəm mi? Təbii ki, yox. Çünki bu dəqiqə nə bombam var, nə granatım var. Heç nəyim yoxdur ki, onu atım, onu daha tez öldürüm. Ya prosta baxdıq, çıxaq gedək. Baxdıq. Ah, burada sandıq, mandıq falan hər şey var. Üzürüm, bura necə çıxırlar? Yaxşı, yaxşı, hə, vəv. Əsəbləşmə amıq. Əsəbləşirik, durduq yerə. Oh, qəşək, güvənli bölgədir bura. Açdım. Kristal heykəlcik. Sandı. Aa, burada kimsə yaşayırmış, yə. Qəşək. Bunu götür, satarıq uzaq başı. Ən pis halda satırıq da, yəni. Ah, tez-tez aç. Qəşək. Belə sandıq yox idi şeydə. Kablolar. Boyunluq. Bunları mən sata bilirəm, yoxsa bunlar elə belə mırta qalır məndə. Nəsə qalmadı burada. Ox, heç nə qalmadı. Deyəm, biz ara gedirdik. Hə, biz bu güvənli bölgəni kəşf eləməyə gedirdik. Daha doğrusu açmağa. Ki, sərsüyün gecə vaxtı qaçanda, bir də poxa düşəndə şey eləməyək. Dünyanın o bir xərtənin o bir başına getməyib. Bu nə dala, zibil xanadır ki bura. Yel dəyirmenini etkinləşdir. Etkinləşdirməyini etkinləşdiririm. Amma bunu nasıl yaparım? Belə bir tema da var. Salam, siz yaxşı adamsınız, pis. Normal, normal adamsınız. Başa düşdüm. Yel dəyirmə... Yəni, bu mərdivandır da. Mərdivandan niyə çıxmırsan, amıq? Yel dəyirmanını yəqin ki, yuxarı çıxıb etkinləşdirməliyəm, ha? Bildim. Parkur, parkur. Elə bildim, qabaqda sandıq var. Amma yox imiş. Nəyisə, eyb yox. Sandıq yoxdursa, eyb yox. Aha! Nə qəşə temadır? Sual, burdan hara? Mən tutmaq limitlidir də məndə. Qalx görüm. Aaa, apasın deyə. Fikirləş ki, bir dənə yerdə səhv tullandın. Şö yəni. Qəşək, qəşək, qəşək. Arada danışmağı unuduram və siz bu mənzərəyə baxın. Heyf, video kartın daha yaxşı göstərməyə imkan vermir. Yoxsa sizə bunu daha yaxşı göstərərdim. Çox gözəl görünür buralar.
Əslində avadanlığım olsaydı sizin üçün 4K video çəkib paylaşardım. Çox böyük məmnuniyyətlə. Bəlkə də nə vaxtsa mən bunu eləyəcəm. Amma hal-hazırda ki avadanlığımla mən bunu eləyə bilmirəm. Bu Şarikardan aldı bu arada. Aa, Sancho Panza. Vso. Güvənli bölgüydü. Adamlar gəldilər ev tikməyə. Qəşək. Mən bunları çağırmadım. Bunlar aradan gəldi. Və bunlar hamısı bir gündə elədilər bunu. Qəşək. İndi mənim sayəmdə burada balaca ev var. Ay, ev deyil, yaşayış kompleksidir. Buna baxın. Qəşək. Yox, xoşuma gəldi. Atladıq. Qrup yapılarım. Etkinləşdirdiyin yel dəyirmənlərinin çevresində bir güvənli bölgə oluşur. Bu güvənli bölgələrdə ultra bənövşəyi işıqla korunan dinlənmə alanları bula bilirsin. Etkin yel dəyirmən yaxınlarına tək edilmiş yapıların qrup yapınlarına dönüşməsinə sağlar. Bu yapılarına tüzərinə yanıç sıra aha, qəşək. Tesisini baş mühazirə edəb. Bu nədir? Bu temanı tutmadım. Bu nədir? Qrup yapılarının iş reisi bulunduqları bölgəyi kimin kontrol etdiyinə görə değişir. Bölgənin tesisini barış mühafizələrinə ya da fəzilət ataman gerekir. Bölgə içərisində bula biləcəyi insanlar və görevlər təsis atadığına qrupa görə değişir. Nəsə temanı tutmadım, amma deyəsən tutdum. Zonalar var. Görürsünüz, bu zonaya baxır bunlar. Yarım, görürsünüz günəş, yarım günəş. Buna da mı baxır şeylər? Bu mühafızlardır nədir onlar? Qaraçam yer deyir məni. Aha, qəşək. Tullan görüm aşağı. Görüm buralarda nə var. Avzetdə yapısı açıldı. Bölgədə ilavə avzetdə yapısı açıldı. Qaraçam yer deyir məni, güvənli bölgə. Dayıcı orasını tutdum. Aşağıda Aydenin zulası. Ooo, əməli başda canlandı. Buna bax. Qəşək, xoşuma gəldi, xoşuma gəldi, buna baxın. Burada lift var artıq, yuxarı aşağı düşməyə. Burada da lift var. Ay, da nə zor oldu buralar. Oyun məndə artıq hər keçən saatdan daha da əyləncəli, daha da maraqlı olmağa başlayır mənim üçün. Alış-veriş. Qiymətli bütün hər şeyi satdım. C, bu nədir? Bomba, yem, sıradışı fırlatılan silah. A, bu şeyləri mayın. Bu minadır. Ultra bənövşəyi çubuq. A, bu yeri atırsan 4 metr ətrafında hər şeyi şey eləyir. Askeri ilk yardım çantası. Uyda, 400 nədir la? Bunu özüm də cəldə bilirəm. Gəl bunu satım. Məndə satılacaq nələr var? Bu mənə lazımdır məsəl üçün. Vaşı sopa, bu da 23, 14. Başa düşürsünüz, bu daha şeydir. Güzdüdür o bir silah. Amma bu daha ağırdı. Ayda satmazdım kaş. Neyse. Məndə şey var. Burada bu məsəl üçün bu mənə lazım deyil. Bu da mənə lazım deyil. Bu mənə lazım deyil. Amma bu fikir verin. Bu eşsiz başlıqdır. Bunu mən satmaq istəmirəm. Bu da eşsiz kamufləj pantolon. Bu nədir? Ayaqqabı. Ayaqqabı mənə lazım deyil. Sağlam ayaqqabı. Başa düşdüm. 953 pulum var. Buradakı şeylərdən heç birini almaq istəmirəm açığı desəm. Bilsiz niyə? Maraqlı olsun deyə. Yox, ona görə yox. Buradakı şeylərdən heç birini almaq istəmirəm. Çünki mən resept almaq istəyirəm. Resept mənə daha faydalı gəlir. Nəinki, uyda buna bax, nə qəşəkdir. Şəkilləri bilmirəm. Şəkillər yəqin oyunun üstündə işləyən developerin şəkildir. Milk, eggs, veggies, others. Ay, yahalla, cücələr var burada. Amma silah işlədə bilmirəm. Yəqin ki, başa düşdünüz nə varmaq istəyirdim. Diyanın, bu mənim... Gəlin bunları götürəyin, satağın. Bunlar heç bir... Amma yox, qoy dursun. Bilmək olmaz. Harada nə lazım ola bilər. 3 saat oyun... Uç, bu nəyə əsasən işləyir? Fikir verin. Gah... Ay, yəqin ki, məndə olmamalıdır bu. Məndəkilər xarab olmalıdır ki, mən... Ha, yox, yox, qaytar. Tamam, gözləyəm nələrdir o. Bilgə katana, hə? Kırlı, kirli katana, bilgə katana. Gəl onu bir siz nə eləyəyin? Çanta. Bilgə katananı önə salaq. Ya, yox, sopa. Sopa mənə onsuz da lazım deyil. Bilgə katananı önə salaq. Burada da vəhşi sopa.
otorite. Otorite nədir? Türkçədir prosta. Üretim. Üretimlerden buradan neçədən, bundan neçədən saxlaya bilir bu şey? Limit var. Limit yoxdursa döşəyə geçsin. O vaxtı yadınızı açar, babaş gölünlə oynayanda məndə nə qədəm idi bunlardan. Babaş göl ölürdülər, mən sağ qalırdım. Çünki məndə çox idi ondan. Aha, burada şey yoxdur, usta yoxdur. Usta yoxdur deyə... A, bu nədir? Ticaret alanı. Davay, apar görün məni o tərəfə. Mən əsas, belə deyim, əsas sujet xəttindən qaçmaq, qaçıb tələsmək istəmirəm. Biraz kəşf eləmək istəyirəm ətraf mühiti, xəritədə hər şey açmaq istəyirəm, biraz oyundan başım çıxsın. Ondan sonra, nə qədəm istəyirsiniz sujet xətti? Sujet xəttindən davam elətdirə bilərəm. Aa, bu xiyarlar var, bu xiyarların yanında adətən maraqlı şeylər olur. Hop, hop, oh, arkadan koydu bir tane. Hop. Maşallah dedi o. 1, 2, 3. Aaa. Ne ağarsan. Başı getdi. Aaa, xiyar zombiler çağırdı, elə mi? Di gedin, di yisinler sizi, mən eləməyəcəm. Köm. Yi davay o, yandakını yi. Aa, get de. Lutum get de. Aa, yox getmədi, gəl bura. Gəldi özü, qayıtdı. Çox vəfalı lutuymuş. Ah, başı getdi, yox oldu. Mən burada ən əyləncəli gələn baş qoparmaqdır. Çox zordur. Şo. Burada kərpic de var idi. Burada bu da var idi. 40 metr yaxınlıqda orada nəsə var maraqlı. Gəlin bir dən bunu da açaq. Aha. Qəşək. Birinci zəfədən tutduq. Va, sandıq eləmə. Ha. Sağlam ayaqqabı satarıq. Bunu götürək. Bu yaxşı bir şeydir bu atmaq. Mən səs eşidirəm, kimsə danışır. Bir dənə də test eləmək istədiyim bir şey var. Mən bunu açsam partlayacaq bu. Məncə hə. Hop bu. O bilə səs qaynağı. Qaç, qaç. Nə var demə? Ayda! Qələt elədim. Nə pis səs çıxartdı la. Xala gözlə 2 dəqiqə. Bunlara bax. Mən axtarlar ya. Ola nevjəli boyunda heç arada səs çıxartmaq olmaz. Gəlib belə tapacaqlar bunlar. Danış görün bundan yaxşı. Xala ilə danış. Salam. Nereden geldin yakışıklı xala? Ha, mahnı oxuyurdu bu. Ne deyir? Mən altta başa düşmürəm. Bu boynu görürsən, görəməm lazım. Genelde en yumuşa, en nadir bulunan vizon şallara kaplıdır. Bazarın hanım efendisiydi. Şal? Nə şal istəyirsən? Başa düşmədim. A, deyə get mənim şalımı tapardansa. Sən şalını neynirəm mən? Nə verirsən mənə şal əvəzində? Şal bu da. Lola'nın vizon şalını geri al. Pul verəcək. Bir də naliyyət yox. Lazım deyil. Lazım deyil. Təpənə dəysin. Heç nə də gətirə istəyirəm. Öl elə. Lazımdır mənə.
Qışda marojna istoriya. Lazımdır mənə qatıq-qatıq temalar. Yol üstü olsa tapıb gətirərəm o. Aha, o adam deyil qabaqdakı. Elə bildim adamdır. Yox, adam imiş, hə. Burası narkoman imiş. Bu nədir bu arada? Gecə koşucunun sınavı. Yox! Sınav münav zat istəmirəm. Lazım deyil mənə sınav. Mən sujet xəttini keçməyə gəlmişəm. Zato burada qəşək adamlar var. Heç birinizi öldürməyəcəm. Narahat olmayın. Mənə burada sat. 18 çolpa nədir la? Sağlam ayaqqabı. Sat geçsin. Burada bir də paltar var. Bu da mənə lazım deyil. Sat geçsin. Maymuncuq. Bunları satmayacağım. Bunlar gücləndirmək üçün yaxşı şeydir. Material almaq lazımdır mı? Belə baxanda mənə hələ ki material lazım deyil. Sadəcə mənə bilsiz bu dəqiqə nə lazımdır. Aha, bu heç. Bunları kəşf elədik, başa düşdüm. Bu nədir? Abzə etmə bölgəsi. Nə bölgəsi? Afedzedi. Afedzedi. Yaxşı. Gedə bir dənə o sual olan sual olan yerə gedək. Hoppa! Hop. Qəşək, çatdıq. Getdik. Deyəm, mənə bilirsiniz nə maraqlıdır bir də. Bəcərlilər. İndi məndə 2 dənəsi doludur. Mən bunu yüksəldə bilər. Ah, yeterli inhibitor yoxdur. Qəşək, inhibitorların çoxsu gecədir. Gecə dalaşmaq üçün gücləşməlisən müəyyən qədər. Onun üçün də müəyyən qədər güclü silahın olmalıdır. O kim dala mavi rəkdə? Oh, bal. Ha, yenə bir dənə də şey. Yalancı peyğəmbər. Bunu öldürməmişdim mən. Bıç bal yoxdur. Burada nə var? Pejmürdə balta. Götür. Başqa. Deməli bizdə bir o tərəfdə sual işarəsi var. Bir bu tərəfdə. Aa, dünyanın o bir başı deyil. Mən niyə ora nöqtə qoymuşam? Mən ora nöqtə qoymamışdım. Əlim deydi. Mən bura nöqtə qoymuşdum. Ah, sən kimsən? Yaxşı. Aha. O da yaşıl nəsə görürəm, amma lazım deyil. Burada nəsə var? Zivi qutuları var. Lazımdır mı zivi qutularına vaxt sərf eləmək? Bilmirəm. Elə bildim, ölü adamdır. Sizindən nəsə götürmək olur. Diyanəyə, hara gedəsiydim ki mən? Tam başqa yeri getməliyəm. Anus. Və! Yenə qəşə gəlir, səliqəli. Düş aşağı. Yəni, mən hara getməliydim? Sual şərəsi buradadır. Bölgə buradadır. Hərbi bölgədir. Məncə burada yaxşı şey yoxdur. Yəni, yaxşı şey var, amma məni... Bayaq ki yer. Durbini götür. Qəşək. Askeri konvoy. Silah tezxat aksesuarları yağmala. İstəyərdim yağmalamaq, amma mən ora geçsəm mənim özümü yağmalayacaqlar orada. Nə deməkdir bilmirəm. Burası cool səsləndi deyə elə dedim. Buradan ora gedirik. Buradan, yox, gözlə. Tankdır o. Ay, sən öl tankdır. Uyda. Yox, risk eləməyəcəm. Az qala düşəm. Bəs yaxşı, ora necə getmək olar? Ora necə çıxmaq olar? Düşməyə başa düşdüm. Bizə çoxlu mina lazımdır, qumbara lazımdır, nə bilim. Əlimizə keçən...
Elimizde keçen her şey lazımdı bize. Aha, aha, aha. Yox, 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 yox. Çıx, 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 çıx. Hələ buralar üçün çox zəyibik. Neysə, buranı da kəşf elədik. Gidək. Bura, bura, bura. Xəritən o bir başı metro. Güvənli bölgə. Balqabaq tarlası. Balqabaq tarlası. Ah, qabaqda mavi nöqtə. 50 metr. Buradayım deyirdi. Haradasan, görmürəm səni. Aa, burada, aa, burada kimsə xilas eləməliyə. Ya yox, aa, yox, 26 metr o tərəfdə göstərir. Tərk edilmiş dükkan, aha, yaxşı. Hop, 1, 2, 3. O, səs salan onun əlindədir. Onda görə birinci onu öldürmək lazım ki zombi gətirməsin bura. Hop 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 amıx. Aa, oh. Bu bir baş getdi. 2, 3. Elə birdən qaça biləsən. Elə birdən qaça biləsən. Olaraş. Toz filtrəsi. Kimsə ağlayır. Uşaq səsidir o. Əvvəlki Dying Light'da biləm ki, uşaq səsi çıxan yer yaxşı şey deyil. O tərəf neyse. Gəlin görün burada bizə nə verir. Aha. Aha. Biraz bu tərəfə. Düzdü. Açdıq və salam. Orta, zəyiv, eyni zibildir. Prosta səbir olmaq. O, prins. Prins düyüdür. Bu da şalvardır. Onu da satacağım təbii ki. Mənə lazımdır şalvar. Mənim öz şalvarım var qəşək. Qaranlıq bölgə. Orada qaranlıqda getməliyəm. Aha. Neysə gedək gedək. Bırax bırax bırax. Buradan bunu götürək. Görüm kimə fırlada bilirəm. Aha. Tökülmüşdür. Təbii ki elə o istədiyim qədər alması deyildi. Ya, Hakon ardadır bu arada. Hakon o tərəfdədir. Gedək Hakonun yanına. Məncə boş-boş fırlandıq biraz bəst. Əvvəlki bölümdə xatırladığım bir məqam var idi ki, nə qədər missiya eləsəm də sənə bir alət lazım idi orada. Böyle qarmaq. Hansını atırdın uzaqdan. Harasa yapışa bilirdin, zad uça bilirdin. O qarmaq da süjet xəttini keçməsən veriləsi deyildi. Bəlkə burada da elə şeylər var. Min daha çikir de deşiye. Ay, şu. Ne var burada? Götürebileceğim hiç ne yoktu. Hakon. Yaxşı. Keçen evvel burada kalmıştık aslında. Sonra ben gittim save eləmək için yaxındaki evi. Onu biz bərpa elədik. Hə, biz oranı bərpa elədik. Gözde. Konuş görək. Hakon, sən əvvəllər, əvvəl tanıdığım da, qızdan daha yaxşı dırmanısan. Alt yazını oxuyursunuz da, başa düşürsünüz. Aha, ora getməliyəm. Şehri barış mühafızları mı kontrol ediyor? Elə düşünürler ki kontrol edirlər. Bu sayede üniformalarına ve rütbələrinin sarılabiliyorlar. Rütbələrini dövme yapıyorlar. Neyse, bu şimdi çok büyük bir medeniyet formalaşıyor bu barış mühafızları içinde. Aha. İndi ne eləyəcəyik, ne yapacağız? Elə belə baxmağa gəlmişik. Yo, mərkəzə gedən yol sülh məramlardan keçir. Orada getmək üçün tək yolunu metro tunellərdən. Mən içəri girib diqqətlərini platformada uzaqlaşdıracağam. Sən də metronun teknisi ilə stasiyona girəcəksin. Orada bir hava kilidi var. Oradan birlikdə mərkəzə gedəcəyiz. Direkt izin istəyib keçəməyiz. Olmaz. Şu anda gördükləri hər yeni insan onlar üçün kumandanların cəniyyətini... Məni tanıyırlar.
Ara sıra ticaret edirik. Onlara kızlardan lamba və ya da marazlı ola bilər. Bir gezgin hall edəməyəcəyi bir şey deyil. Ana stasiyona ulaşınca xəbər ver. Şimdi gedib biraz uyusan iyi olar. Gecə yola çıxarsan. Gecələri tüneldə daha az marazlı olur. Daha az marazlı olur amma o birisi cındreslər olur. Hansı ki görmüşsünüz da ağzı belə. Həşərata oxşuyur ağzı. Biz gedib yataq. O kimdir? Hakon. Burada əvvəl görmədiyim bir şey var. Nəyə oxşuyur? Anana oxşuyur. Böyle bir şey değil ama çok sürətlidir. Ola bilər ki bir kaçqındır. Üzərində ilginç kaçqın. İlginç şeyler tapa bilərsən ama yakalaman için çok iyi avcılıq. Şimdi buna sırası deyiləydin. Tunellere doğru devam elə. Neyse adını kaçqın koydular onun. Deyirlər kaçqındır. Kaçır ona göre. Aha. Eyb yox. Zato bunun üstündən nəsə götürə bilərik. Dur da dur. Dur amıq. Ay öldürdüler, təzə öldürüb özümə bax. Ay heç xoşuma gəlmədi. Gözlə də ölmə, gözlə xərtəni çələ. Mən ara getməliyəm vəbşi. Metro tunellərindən istasiyona get. Çanta. Ürətim. Çox pis, çox pis. Oo. O, bal var burada. Ayda. Yeni bir eşya üretə bilirsin. Hissələdim. Hissələdim. Kırık kürək. Ux, nə qəşəng şey çıxdı. Gözlə, mənim bir dənə teoriyam var indi artıq. Aa. Fikir verin şeyi doldurur bu ultra bənövşəyi asıllığı deyim buna. Yaxşı bir şeydi. Aslında yaxşı bir şeydi. Orada mənə kimsə göstərir. Belki gedim onu öldürüm. Deyir çox sürətli olmalısan. Neyse yox o qədər risk eləmək istəmirəm. Risk eləmək istəmirəm açığı deyim. Uzaqbaşı öləcəm, düzdür. No, yenə də də yəni. Qobre sujet xəttindən gedək. Turnik eləmək istəyir. Bax orada zombi. Alın burada. Bəs mən aşağı necə düşüm birinci? Uf, canımın yarısı getdi. Doldur görmə canını. Aa yox. Keman tutduz da özünüz onsuz da. Son moment escape'ı vurdum. Ki aha çoxdular bunlar. Səs də salmaq olmaz. Qumbaram ons da yoxdur ki səs salam. Gözdün yoruldum. Gözdün yoruldum. Yoruluram axı mən də adamam. Daha doğrusu mən adamam siz yox. Çox tez yoruluram döyüşəndə. Mənə heç xoş deyil bu. Aryaq üstündə bəlkə faydalı bir şey oldu. Amma belə baxanda bildiyim qədər gecə dalaşanda daha çox şey düşür üstündə bunların. Maymuncuq orta. Orta maymuncuq əslində nə var ki? Haradasa buralardadır. Vəsə. Məsələn oyun sağ olsa maymuncuq da vermişdi əlavə. Oyda. Çox qaranlıqdır və mənə ləzzət eləmir heç özdə.
Bu mahnı çıxmalıdır da. Bu mahnı çıxmalıdır. Sıraz. Kimsə mədəsi quruluyor elə bil. Aha. Qəşək. Bu göbələklərdən yemək lazımdır. Bu nədir? Aspirin. Qəşək. Adamlar görürəm. Ventilasiyadan keçməliyəm bu tərəfə. Bəs mən dönüşsəm görən nə olacaq? Uzaqbaşı zombi olacam. Oyunu zombi kimi davam edəcəm elə. Yoxsa necə? Aha. Bu tərəfə gedim. Bu tərəfdə mavi zibillər var. Mavi göbələklər. Lazımlı göbələklər. İki dən göbələkdən yiyib indi vur. Vüsa. Oy, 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 bağışlayın. Üzür istəyirəm. Məni görmədiniz. Ay sənin ananı. I'm in the tunnel. Tuneldəyəm amıq. Now watch out for the infected. There might be a few or a few dozen. I'm already in the PK base. I'll throw a UV flare through the vent and you'll see how to get to the main station. Nəysə deyir ki, bu ehtiyatlı o zombilərdən deyir, ola bilər ki 1-2 dənəsi ola ya da ki 20-30 dənəsi ola. Yaxşı, ehtiyatlı davranacağım, bircə o birisi ağzı cırıqlar gəlməsin, onlarla döyüşmək üçün babat qüvvə lazımdır, o məndə yoxdur bu dəqiqə. Onun ağdı bilirəm ki, yoxdur. Aha. Bir dənə göbələ yat canına, bir dənə də vur. Çox pis, çox pis. Gözləyin, gözləyin, gözləyin. Bu göbələklər la... Oy. Oy, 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 oy. Aa, elə bildim o ayaq. Oyanmadılar ki. Neyse risk eləyirəm bunu açıram. Açmağa cəhd eləyirəm. Parts for Carlos and his groundbreaking fence. Aha, elektrik parça tapdım. Qəşək. Carlos'un nə bilim nəyinə. O alt görev yoxdur. Alt görevdə bizə verilən şey var idi. Elektrik parça tap falan. Hədəf. Deyəm, başa düz gedirəm mən. Vəsio. Day bilmirəm, axırı nə olacaq. Hələ ki, sakit çələkdir. Aha. Bunda qəşək bir qutu var. No, bir dənə də zombi var qəşənk.
Bilirəm, alkoqol var idi, orada götürə bilmədim. Çünki cındırəs gəlir. Aya vur, da vur, aya! Aa! Xiyarsan sən. Olmaz belə eləmək. Bunlar işığa görə oyandılar, ey. Kapat. Kapat amıq, kapat. Neysə, o boyda çanta bıraxdıq. Məcbur baxdıq. Oş, səhv elədim, neysə. Yaxşı ki, bu göbələklərdən yığmışıq hər yerdə. İndi yığmasaydıq, belə əziyyət çəkirdik, babat. Oy, çətindir. Aha, kimsə iyiləndi bizi. İyiləndi yox, biz iyiləndik deyə kimsə iyilədi bizi. Kimsə iyimizi götürdü. Kimsə dediyimiz zombilər. Aha, bildim. Göbələk yemək lazımdır. Eşitmədi keşkim. Aha. Son şey var orada. Gözdə sumka var. Gözdə sumka. Sumka. Bildim, yaxşı. Əskürmə. İki dənə göbələ gidik. Hələ ki, bəhs edir. Baxma bu tərəfə. Mən yoxam burada. Ay sənin ağzını, üzünü, gözünü. Yox. Olmaz axı belə eləmək. Hamınız mənim təklidir. Göbələksiz də qalmışam özüm. Var ya göbələk, yiyəcəm yeməyini. Qışqırmamıq. Cındır dostlarını çağırır hamısını. Aha, yoruldum. Mən topalam axı, şikəstəm axı. Tez elə də yorulur ki, astmatikəm axı bilək mən, astmatikəm. İki dənə udar vururam, yoruluram. Bələ, bir də göbələk yıx. Hanı göbələk? Ya, ağzından iki dənəsi var. Sikədə, öldürmüşəm sizi bu boyda, öldürmüşəm sizi üstünüzdən yığım da bütün əşyaları. Boş da, boş. Bundan üstündən şey düşür, qəpik düşür. Silahı zadı gücləndirmək üçün yaxşı bir şeydir, bildiyim qədər. Burada da ələ bu var. Onda yaxşı ki, hamısını öldürdüm. Vəsio. Bir görüm. Həmşirə eldiveni. Metsestra perçatqası da əlcəyi. Bu tərəfdə çıxış yoxdur. Bu tərəfdə gizlənməyə yer var idi. Aha. Nəcə bu birisi tərəfdəkilərə eşitmədilər məni. Aha, burada kimsə ölür. Yeni bir kolleksiya nişası buldum. Yem. Bildim. Ayda göbələklər qutarır. Orada onsuz da ultrabənövşəyi işıq var. Hakon, işarət işıqına çatdım. Ətrafa bax. Anay stasiyona gedən teknikləm nəyi? Aha.
Neysə, deyir ki, filan tərəfə get. Mən orada baş qatdım şeylərə. Belə. Okey. Okey. Təxminə tutdum. Bir anlıq telefona baxmalı oldum. Birgə katana. Mən bunu yaxşılaşdıra bilirəm elə. Hə. Qoş. Lazımlı şeydir. Oh, tutuş. 2 dənə bıçaq lazımdır. Aa, yoxumdur. 50 dayanıqlıq. Bildim. Birgə katananı gizləndirə bilərdim. Bu da yemdir. Yem atıram zombiləri. Atıram ortalığa. Zombilər yiyir. Aha. Əslində burada ilac, sopa. İlac buldun. İlacı H ilə kullan. Amma kullanmayacağım. Yox, hələ ki gözləyin. Amıqlar. Bilsiz bunları öldürmək istəyirəm. Çünki gecə vaxtı həm bonus verir bunlara görə. Həm bunların üstünə çıxan şeylər mənə lazımdır. Bunların üstündən çıxır yumru qəpiklər. Amma hamısının üstündən çıxmır. Gördüyünüz kimi üçündən heç birindən çıxmadı. Dördündən heç birindən çıxmadı. Kədərlidir. Burada bu qalmışdı. Yaxşı ki, bunu da götürdüm. Aa, yem. Yem yaxşı şeydir. Yem bizə gələcəkdə lazım olacaq. Yem hər bir zombi oyununda standart olan aşyalardan biridir. Yəni, həmişə olur. Aç görün. Nə oldu? O nə də? Sən nəsən, amıq? Hop. Bu nədir? Burada bir sorun var. Hakon. Bir iki dənə zombi var. Nə bu iş? Hardansa spawn oldular. Dərdimə bax, dənə. Dərdimə bax. Tüpürən bir dənə. Bəlğəm tüpürən zombi gəldi, çıxdı. Dərdimə bax. İfsu. Bu da qəm. Marazlı hatırası, nadir. Mən də deyirəm, bu nə də? Dedim, bu dəqiqə öldürəcək mənə, nəm pis günə qoyacaq. Heç nə deyiləmədi, bir poxta yiyənmədi. Buradan hardan çıxdı o? Nəyəsə, yenə çıxmayacaqlar. Heyf, yoxsa yıxışardım, burada ölərdim, deyən. Ultrabən öşəyi lampa. Şişdən ver ultrabən öşəyi. Maymuncuq orta, davay, tez ol. Göbələyim də azdı onsuda. Göbələk yiyə dəmləndim. Dəmləmirlər əslində göbələk yiyəni. Göbələk yiyə kayfa düşdüm bilə. Şey eləmə də, az göbələk yiyə. Ört hər ehtimala qarşı. Aha. Aç, burada kimsə var. Ah, vəsə, ultra bənə şey. Yaxşı ki, göbələk işlətmədim. Göbələk işlətəsiydim. Aha, nəsə, kimsə orada danışır arxa fonda. Böyük ehtimal Hakon onlardan birini... Ged öz yeməyini tapsat falan. Nəsə tutmadım temanı. Bu nə bencilik, bu nə şeydir, egoistik zat. Deyir, Tereza, ana Terezayam mən. Burada pulsuz yemək paylayayım. Nəsə danışırlar, nəyəsə bölüşə bilmirlər. Biz gəlib onların əvəzində bölərik, problem deyil. Qəşək. Ultra bənövşəyi işıq. Xatırladım ki, bizdə... Ah, Q-nu vururam, hə, işləyir. Burada mən bir dənə bir şey fikir başa düşmürəm. Bax, məsələn, qaçıram, gedən vaxtı Q düyməsi işləmir. Görsünüz, gedirəm, Q düyməsini vururam, işləmir. Ah, işlədi. Mən səhv çıxartmaqla oyun... Oğraş oyun. Səhv çıxartdı. Nəysə, birdən tutur, birdən tutmur. Gəlin, belə deyin. Dayanıb vuranda... Ehtimal daha çoxdur. Tutmağına. Aha, mən vaşı hardayım xəritə olaraq. Aa! Tam şeyin mərkəzindəyəm ki. Və orada şey var. İnhibitör çantası. Hakon, içərdəyəm.
Ayda, işe götürüblər. İşləmir, açılmır. Nə oldu? Platformadayam ama. Hava kilidini aç, mən gəlirəm. Oo, burada bu boyda şey var. Pul, para. Para var burada, para. Bir də zibil yeşiyi. Əlimə keçən hər şeyi tapmalıyam. Sadəcə heç biri yoxdur buralarda, nə əcəb. Ya heç kim yoxdur burada platformda. Fikir verin. Hava kilidini aç. Uzaqdan səslər eşidirəm. Ama belə. Oo, nə qəşəkdir bura. Ama ultra bönöy şey işləmir nəsə. Vur görüm, qapı açılsın. Hey, nə oldu? Hop, sənin nə işin var burada? Ah, öldüm böyrəyim düşdü. Nəinki böyrəyim, başıma da dəydi. Hardan çıxdı bu? Tunellərdə dolaşırdı, pazarın köylüsüdür. Bazardan gəlib. Bana mühafilərin casusu gibi gəldi. Hıh, onlara bənzəmir. Yo, onlara bənzəyən kimsə casus. Casus zat deyirik biz amma. Sıraz bağladılar. Prosta paltarı çox epik görünür abi bizim. Yəni bizim paltar. Oyandı Anderson deyir. Bəlkə bıraxasız. Üstümüzə nə yapıyordun? Sadəcə şəhər mərkəzinə getməyə çalışıram. Mərkəzə mi? Siz bizə Lukasın katillərini təslim edənə qədər tünel kapalı qalacaq. Pazar çöpü səni. Lukasın katilləri kimdir? Artıq nasıl olursa nə bir şey görmüşsünüz, nə də duymuşsunuz. Şimdi də keçid yaşağını mı unutdunuz? Əllərini kəsməyə başlayalım, bakalım. Bəlkə sonra hafızın yerini gəlir, hə? 4 gün öncə nə yapıyordun? Mən bir gəzginəm. 4 gün öncə buradan yüzlərcə kilometrdə uzaqdaydım. Bəs Anderson, bizə gerçəklər lazım və gerçəklərlə bu tehditlərlə ulaşamazsın. Amma komanda Lukas hər zaman... Lukas öldü, artıq komuta məndə. Raporları sən də okudun. Yaxın zamanda pazara bir gezgin gəlmişdi. Belli ki, doğru söylüyor. Aa, bizim bazara gəldiyimizi üçün dedilər. Sən çıx çavuş, onunla yalnız mən konuşacağım. Nəysə, bizi üçün deyiblər. Üçün xəbər gəlib ki, gezgin gəlibdi. Bazara. Deməli, burada iki dənə fraksiya var. Yəni, iki dənə tərəf var düşmənçiliyi. Biri bu mühafızlardır, biri də pazardır, akılar. Sarardan gəldin, Crossdale River'dan. Orası buradan ən azı 5100 km uzaqda. Aslında ən az 2000 km. Atayol köprüləri çöktü, düz yol kalmadı heç. Və sən bu qədər uzaqdan gəlməyi başardın. Etkiləyici. Məncə də etkiləyicidir. 2000 km zombi apokalipsis dünyasında. Bugünlərdə dışarıda ortam nasıl? Şəhərin dışında ən son nə zamana çıxdı? Nədən benim birini öldürdüyümü düşünüyorsun? Şəhərin dışında ən son nə vaxt olmuşsan? 15 il bundan əvvəl. O zaman dışarıda 10 il öncəsinə görə daha az affedicədə və daha çox marazlı var. Mantıqlı, çoğu insan dışarıda çox daha bərbat şeylər olduğu üçün bu çox duruma katlanıyor. İngiltərədə arvadımla yaşayırdı, iki qız qardaşı var idi. İki də erkək qardaşım. Onlarla haber almalıyam, 10 ildir ki onlardan xəbər yoxdur. Harada yaşayırdılar? London tərəfdə. London'un yox olduğunu düşünmüşdü, eşitmişdim. Adaların tamamında 4 yerleşim yeri kalmış. Aa, neysə. Nədən mənim birini öldürdüyümü düşünürsünüz? Nədən komandanız beni öldürdüyümü düşünüyorsunuz? Cinayetin 4 gün sonra mərkəzə kaçmaya çalışıyorsun. Həm... Zarın yerində olsam, mən də Lukas'ı öldürməsi için bu yabancılığı anlaşırdım, ən təmizi. Karl'ın kim olduğunu bilmirəm. Yakında öyrənəsən, hər taşın altında Karl çıxar. Hər daşın altında Karl var da deyir. Dindarlıq taslayaraq bütün pazarı bizə karşı qışqırtan püştün teki. Biz onları koruyoruz halbuki. Aa,
Deməli o ya saxta dini paylayan adamlardan müdürüdür o. Duvarların dışını mı soruyorsan, onsan orada təhlükənin nereden gəlcəyini heç bilmir. Eğer divardan o tarafa heç bilmirsən ardından gəlir təhlükə. Sən buraya sığındın mı yani? Mən buranı bir nəfər axtarıram deyə gəldim. Villada çox sayda insan hayata kalmış deyə duydum. Birini mi eşitirsən? Hmm, axtarsam mı? Sana yardımım dokunabilir belki ama bedava olmaz. Kömək elə bilərəm ama büftə yox. Alışmışam bir şey de görək. Həmən mövzuya girirsən zor. Ben komandamızın katilini bulana dək tünel kapalı kalacak. Komandan Lukasın katili. Cəsədi pazarda bulundu. Fena deşilmişdi. Aha bundan komandirini kimse öldürüb deyir tap. Bazar halkı işimizi çətinləşdirir. Çox gururdular və sadiqdilər. Kimse ələ vermirlər. Ama komuta mərkəzinin sabrı tükəndi. Yukarıdan gələn əmirlər var gəzgin. Əski bildor sakinləri baş kaldırmaya devam edərsə ordumuz mühadilədə bulanacaq və pazarın altını üstünə getirəcək. Bunun olmasını istəməm. Məndən nə istəyirsən? Lukasın bir silahı vardı. Lazarus adlı nadir bulunan bir muşta. Katili bulmanın yolu buradan geçir. Luzar'ın hakkında bir şeyler öyrənə bilirsən, hemen bana anlat. Karşılığını mutlaka veririm. Karşılığını mutlaka veririm. Karşılığını veririm deyir. Çok değerli bir silahdır ama üzerinde bulamadık. Pazardan biri yürütmüş olabilir. Oğrayım, əkişdirib biri bir nəfər. Sənə niyə güvəneyim? Niyə sənə işləməliyəm? Mənə hücum elədin. Əlimdə sübut olmadan cinayətdə ittiham elədin. Səhv elədiyi bağışla. Nədən kəndini soruşturmanı kəndin yürütmürsən? Bizimlə kimsə konuşmur, biz işğalcı olarak görür. Nəsə, tema nədir? Kimsə bunların komandirlərini öldürüb. Komandirin üstündə silah var idi. Camatdan soruşurlar, camat özünkünü satmır. Yəni, bazardakilərdən biri satıb, öldürüb. Bu da deyir ki, yuxarıdan əmirlər gəlir. Deyir, əgər tapmasaq onun qatilini, nəsə, xalq bunlarla danışmır, bunlara yaxın durmur. O da deyir ki, sən tək şanssız bizsiz, mərkəzə getmək istəyirsənsə tabi. Aha, tək şans bizik. O da deyir ki, sən mənə kömək elə, sən gəzgin, sən neutral adamsan, bizlə danışmırlar heç biri. Get, qatili tapaq, yuxarıdan əmirlər gəlir, yoxsa bazarı alt üst eləyəcəyik, məhv eləyəcəyik. Və deyir, mən sənə niyə güvənim, zat zırt pırt, onu deyir, biz de izah edək ki, belə. İndi yoxlayaram, benim sorunlarım bana yetər. Hə, yox, təbii ki, eləyərəm. O da deyir, bizə kömək elə, biz de səni mərkəzə bıraxaq. O sahib tapsa, mərkəzə getməmə izin verəcəksiz elə. O kadar da basit deyil, Villadort'da çox yara aldı. Öncə maraz yüzündən dış dünyayla bütün irtibatı kəsildi, sonra da divarlar sayesinde ayakta kaldı. Aha, burada insanlar birbirine güvenmir kısaca deyir. Qatili tapana kadar kapını açmayacağım ama Lazarus'u tapsan, sen bu iyiliğini unutmayacağım, yani sana kömək edeceğim kısaca. Aha, başka bir yolum yoktu, yoxlayarım deyir. Neyse, bu deyir ki, Lazarus'u tap, o komandirin silahını. Yəqin kimsə əkişdirib deyir. Əli boş qayıtma deyir amıq. Babişim, bunların komandirin silahını tapsam, məni bıraxacaq. Bəlkə bıraxacaq. Yəni deyir, yaxşılıq eləyəcəm sənə. Ana terminal stansiyonu, güvənli bölgə, ultrabənnəşəyi nöqtə. Zor. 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 Parkur. Gecə bonusu parkur. Aa, pis o, səhər oldu. Hə, saat 9-dur. O eyni bazar prostaki tamamıyla fərqli hə? Harada yata bilərəm? Gedim bir save edeyim progresimi. O oyuncunun zolası. Dünyanın o bir başındadır. Mən oraya necə gedim? Hava kilidini aç. Hakon, orada mısın? Aiden dostum, neyse. Yaxşı ki yaşayırsan. Ha, səni öldürməyiblər, yaxşı əşarədir falan, zırt pırt, çöldə gözləyirəm səni. Burada yatmaq olar. Yox, təəssüf ki. Lampa var burada. Hakon elə konuş, Hakon elə danışarıq, problem deyil. Amma burada para var, birinci onu götürək. Bilmirəm, köhnə dünyanın pulu mənə nəyə lazımdır, amma bildiyim qədər ata bilirəm fikir yayındırmaq üçün, zombilərin fikrini yayındırmaq üçün. Çanta.
Hurdalar. Ah, hurdalardan başqa onun seçilən tapası deyiləm burada. Maraqlıdır, maraqlıdır. Burada çoxlu adamlar var danışa biləcəyim. Bir, oradakı... O, xanım kimdir? Mən ondan tanış olmaq istəyirəm. Nəsə... Bu nə işarə eləyir? Bunlar nəsə əməliyyat keçirməyə hazırlaşır. Bir, iki. İki dənə yaşlı adam görürüm danışa biləcəyim. Qoy danışaq. Qoy danışaq. Xəritə var bunda. Hey, nərdən yemək tapa bilərəm? Kafeteriyadan. Üstümüzdə bir kafeteriya və xəstəxana var. Ordu da kimi? Ordu gibi deyil. Ordu bu zaten. Bu sus, şu şıçdığımın kaosuna yüzən getiriyoruz. Bunlar... Mən kiməm? Mən bir gəzginəm. Mən bir kuryerim. Bölgələr arasında dolaşıram. Gəzgin. Ay sal gəzgin. Gəzgin olmaq göt işdir. Göt istəyir. Deyir gəzgin olmaqsın göt lazımdır. Düz deyir. Düz deyir. Yəni kilometrlərlə gəzirsən. Ayda göbələklərim qutarı bey. Bu kimdə la? Axtarılır. Bu adamı görmüşsünüz mü? Bu kimdir? Have you seen these carriers? Neysə. Bu kimdir? Bu üniformanı ilk görürəm. Mən bir kuryerim. Kuryer mi? O nədir? Kuryerə birliyindənəm. Çox üyəmiz var. Kuryerə birliyi. Madəm çox üyəniz var, nədən bu informayı ilk kəz görüyorum? Gizli çalışıyoruz. Bizə çox dəyərli bilgilər əmanət edilir. Bu yüzdən çox göz önündə bulunmayız. Şu anda gözün önündəsən. Aynen. Qaragahımızın mərkəzi də ortaya gidiyor. Tək yol metro tunellərindən keçir. Keçid barış mühafizələri kontrolünü. Onlar da mərkəzi tamamen kapatmış durumdadılar. O yol açılana kadar burada mahsur kaldım yani. Kötü olmuş. Ben bu biraz bilgi almam gerekiyordu. Ha. Sana yardım edemem. Gizlilik konusunda çok katıyız. Sadece birlik liderimizin bilgi paylaşma yetkisi var. O zaman onunla konuşmalıyım. Merkez ulaşmanın başka yolu var. Ben bildiğim kadar yok. Neyse bu der ki bu nəsa kuryer birliğindendir. Kargoçudur. Bu çox məlumat paylaşa bilmir deyir. Geçsən mən bossumu tap, onun elə bir səlahiyyəti var da məlumat paylaşmaq. Bu kimdir? Burada içki də var. Mənim kimi şansın gətirsə, hə, bu şişəyi devriyə atarkən bir bodrumda buldum. Bölgənin tamamında devriyə atıyormusun? Birinin bunu yatatatatım. Birinin bunu yapması şart. Şehir bizim sayemizdə hala ayakta. Yoxsa bizə katılmak mı istiyorsun? Yox, istəmiyorum, əmin deyiləm. Bunun için nə eləməliyəm? Eğitimi tamamlaman gerekir. Çox sıkıdır. Öyle herkes tamamlayamaz. Burada zayıfları yeri yox. Neysə, zor. Aranıza qoşulmaq istəsəm, deməli, nəsə bir təlimdən keçməliyəm. Başa düşdüm. Yox, qəşəngdir. İki dənə tərəf var. Biri əməlli başlı... necə demək istə onu? Köçəri həyat tərzi yaşayır. Digərləri ordu kimi yaşayır. Qəşək qız da. Gözdə mənim qrup yoldaşım oxşuyur. Biraz mənim qrup yoldaşım oxşuyur. Yuxarıda dayar kimsə danışacağım. Yox. Bunlar daha çox düzənlə, yəni ordu səlqəsinlə yaşayırlar, işləyirlər. O birisilər amma daha çox köçəri həyat tərzi yaşayırlar elə bil. Sən bizə kömək eləməlisən falan. Aha, usta. Mənə usta lazımdır elə kakras. Bunlar bazardan gəlib, deyir, yəni bazarlar eləmib, deyir. Niyə imkan vermirsiniz onda evlərimizi axtaraq? Çünki vahşi adamlar evlərimizə uzaq tut. Nəsə gizlədirsiniz deməli. Zamanınız tükənyor, Karl. Katil bizə təslim etməzsəniz, o çox dəyərli pazarınızı yerlə bir edəriz. Rüzgar əkən fırtınanı biçər. Rüzgar əkən fırtına biçər. Boyundan böyük işlərə qarışıyorsun, ihtiyar. Aiden, hadi metronun əbrimlə o tərəfindəyəm. Dur, tələsmə Hakon. Bunlar gəliblər ki, pazarın keçməyə ehtiyacı var. Deməli, tema nədir? Fikir verin, sizə xəritədə göstərim. Fikir verirsiniz, bu tərəfə keçiş yoxdur. Bu tərəfə keçiş yoxdur. Uy da, qırmızı deyil bu konkret. Müxalif bölgəsi. Bu tərəfə keçid yoxdur. Müxalif də var hətta. Üçüncü tərəf də var, qırmızı. Tema nədir?
Fikir verin, bu tərəfə keçid yoxdur dedi. Deyəsən bu tərəfə keçid yoxdur. Mərkəzə keçid yoxdur. Mərkəzi bunlar idarə eləyir. Barış mühafizləri, sülh məramlılar. Bizə də keçmək yolu da bağlayıblar, çünki bunların komandirini kimsə öldürüb. İndi bu pazardakılara vaxt veriblər ki, o vaxt ərzində gətirib tapsaz, versəz mənə bizə qatili təhvil versəz, mərkəzi açacağıq da, yəni o keçidi açacağıq. Bayaqki qız da çöldə duran, orada duran. Yox deyir, əgər tapmasaz, bazarı yerinə bir eləyəcək. Nəsə, belə qəşək qızlar var. Gəlin, onda bir dənə belə eləyək, shopkeeper, satıcı. Molotov. Turbalar, murbalar. Qiymətli nə vərsə sat geçsin. Başqa sata biləcəyimiz 19. Bu nədir? Kırıq kürək, kangen. Dayanıqlıq azdır. Bunları saxlamağın mənası yoxdur. Düz deyə, əslində başqa silahlarda yoxdur. Normalli. 32. 32 qəpiyi sata bilərəm mən. Gözü görüm, səndə nə var idi? Belə dözümlü. Dayanıqlıq. Dayanıqlıq. Balta. Keskin balta. Tam hasar, hasar toplusu. 138. Götürüm, götürməyim. Amma 597 biraz çoxdur. Gəlin belə eləyək. Gəlin birinci. Buradakı Craft Master'a gedək. Paltar şey, hə, buradadır, uzaqdadır biraz. Gəlin birinci Craft Master'a gedək. Oh, xanımdır. Bu nədir? Mina. Mina düzətmək. Bu nədir? Sağlamlıq takviyesi. Alınan hasar -15. Üretilən miqdar elektrik ox. Sıra dışı bir şey. Silah modifikasiyası uc. Voltaj. Fırlatıcı. Patlama. Elektrik. Silahın gözləndirərək hər vuruşda da az dayanıqlı kaybetinə sağlar. Bu yaxşı bir şeydir. Gəlin belə eləyək də. Elektrik ox yaxşı bir şeydir, amma pulumuz, paramız çatmıyor buna. Mən silah gözləndirmələrinə əsas baxıram hal-hazırda. Sağlamlıq takviyəsi. Ox. Bir də bu. Yüksəldə biləcəyim nə var yaxşı? Eski dünya, eski dünya parası lazımdır fiyatı ki. Məndə 232-də amma 320 lazımdır. Marazlı hatırası var. Marazlı hatırası sıra dışı lazımdır. Maymuncuq düzətməyə şeyimiz yoxdur. Marazlı hatırası. Deməli, gecə dalaşmaq lazımdır. Yoxsa heç nəyə yaxşılaşdıra bilmərik. Dəmdən Hakonun yanına gedək. Hakon oradadır. Hakon o tərəfdədir. Hakonu bildim o tərəfdədir. Sadəcə mən... Çantalar bu tərəfdədir. Bu xiyar bu tərəfdədirsə, mən çantalar o tərəfdə. Nəysə. Ləzzət eləmədi mənə yerləşmə. Amma o tərəfdə şey var. Bu var. Bu açıqdır onsuz da. Bunu biz açmışıq. Onsuz da o tərəfə gedir elə. Hop, hop. Çıx, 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 çıx. Gedək. Hakonun yanına görə Hakon nə deyir? Düzmü deyirəm adını, yadımdan çıxır hər dəfə. Hey, Aiden, over here. Hey, Aiden, bura, buradayım. Həh. Həh, səndən nə istəyirlər? Təsəvvürsən, qatil bu çıxır. Ay, Thor bəndən yardım istədi. Hara itmişdin, amıq? Söz verdiyin kimi orada olsaydın. Əlimdən gələni elədim. Tuneldə başqa birinin olduğunu bilmirdim ki. Lukasın ölməsi çox büyük bir olay. Hərfi babalar gibi seviyorlardı. Atası kimi sevirdilər Lukası. Eterdə Lukasın karizması yox. Sorun yaşanacaq. O, xarizmatik lideri öldürüblər. Çox problem yaşanacaq. Eitor məndən yardım istədi. Mərkəzə keçməyim üçün mənə izin verə bilər, amma kömək eləsək. Nə? Ona nəsə ilə yardım eləyəsən? Lukasın silahını, Lazarusu bulmamı istəyir. Olay yerində yoxmuş. Silah bulunca qatili də bulacağını düşünür. Təsəlsən, bu sinəsindəki odur. Lazarus mu? Süslü bir muşda deyilmi bu? Süslü bir muşta nədir? Hırsızlardan aldığı hər türlü çalıntı malı satan bir tanıdığım var. Çalıntıcı mı? Yarı zamanlı çalıntıcı, tam zamanlı dolandırıcı. Mənim dostlarım təsviri. Villador da barış mühafizələrinin silahlarını satın alacaq. Aha, nəysə, deyir ki,
Hubert Kerbatsos. Kerbatsos ne lan? Pasos. Temelli de tema nerede? Diyelim ben bir tanıdığım adam var. Oğurlamış tüm eşyaları orada satır. Tapsan Luz arası orada Hubi ile danış. O oradadır boşuna. Oradan başlayabilirsin. Yaxşı, Erbat'da olalım. Əlaqədə olarıq. Deyir, əlaqədə saxla. Əlaqədə qalaq. Xəttə qal da başlayın. Muşta hırsızını bul. Hubert Kerbatsosu bul. Hubert Kerbatsos. Bu ne adı? Dala karşılaşma. Karşılaşma nədir bilmirəm. Risk de eləmək istəmirəm. Amma burada bu var. Bura bir dənə. Gedək bir dənə oyunsuz ulasına. Amma yaxın deyil. Karşılaşma nədir? Gedək görək nədir. Hop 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 hop. Gedək görək karşılaşma nədir. Yaxşı bir şey olsa yaxşı bir şey olacaq. Yaxşı bir şey olmasa oradan qaçarıq. Bu qədər. Hey, nə varım? Mahnı oxuyur. Yandım ola. Yanacağım da senin üstüne çıkmışam. Kamp ateşin başında otur. Oh, belə tema da var burada. Nə zor da mühit. Babat atmosferiniz var. Onlar mən də mahnı oxuyum. Yox, icazə vermişsə dörd gedirəm. Neyse, yəqin kərə açılmayıb. Burada nəsə yəqin danışacaqlar, nəsə yiyəcəklər. Bunların hamısını öldürə bilərəm. Amma öldürməyəcəm. Niyə öldürməyib bunları? Ya, durduq yerdə. Mənim nəsə varımdır burada. Günlük, çanta, ürətim. İpucuları. Ürətim. Ürətimi bildim. Mina düzəldə bilirəm artıq. Və çatır. Çatır. Həm materialım çatır. Həm 5-ci nöqtəm. Sadəcə lazım deyil hələ ki. Gəl ona belə eləyək. Mən yenə arada səhv qoydum nöqtəni. Bu nədir? Bu nədir burada? Ev. Bu nədir burada? Yox, gəlin birinci bura gedək. Bilmək olmaz. Orada bəlkə işimiz uzana bilər. Bölüm isə məncə elə itak-itak da uzandı. Çox uzun bölüm eləmək məsləhət deyil. Aha, tabı bası saxlayıram. Məndə ekranda niyə göstərmir yeri, getmək istədiyim yeri, yəni qoyduğum nöqtəni. Ara nokta. Həbsə, ara nokta işləyir. Amma bir şey kəşf edildi. Meşəyə yer dəyirməni, qrup yapılanı vaç güvənli bölü. Aa, burada dəyirman var ki. Gidək dərmanı aktivləşdirək. Gidək dərmanı aktivləşdirək. Elə orada save zondur. Yaddaşa yazmış olarıq. Bunlar bizi yeməyəcək, öldürməyəcək. Əllərində nizələr var. Orta əsrlərdə kimi. Yox, kapitanlardır bunlar, mavilər. Mən bunlara mavilər deyəcəm. Pis mənada başa düşməyin. Obrislərinə də sarılar deyəcəm. Çünki mühafizlar, mühafizlar, sülh məramlılar biraz pis səslənir. Pis səslənmir, rahat səslənmir. Sadəcə. Aha, orada nəsə görürəm, maraqlı bir şey oxşuyur. Qoy bir dənə bunu... Aaa, durbinlə... Şehir bağlılığını değişir, bölgəyə su getir və bir güvənli bölgə yeniləşir. Oh. Bu əslində çox qəşəng temadır bu dəqiqə. Mənə çox ləzzət elədi bu tema bu dəqiqə. Elə bil ki, orada su qülləsidir. Bu dəqiqə şəhər susuzluqdan əziyyət çəkir. Mən onu elə bil gətirsəm. Afəz etdi. Bu nədir? Dağılmış şəhər. O, hey, onu bildim. Bu nədir? Dük. Nə dük? Dük nədir? Aha. Quarry and yüzmə havuzu. A, B hərfinlə geri basırsan. Aa, bildim. Deyən, gözlə. Mən çaşdırıram həmişə. A, burada düşüb qalxır eləmi bu yenə, hə? Onda apasını biraz. Buna baxın, bizim bu şeyimiz çox tez qutarır. Bu kimdir ola? Sən kimsən amıq?
Burada olduğunu bilmedim. Ne? Hubert? Hubert? No, not me. Yok, ben değilim. Ben bir Hubie'yi bekliyorum. Sıraya gir. Anladım. Ne vaxt gelir? Belki bir saatte, belki iki saatte. Bu beceriksizin bir işi belli olmaz. Kimse gözləyir bu, ama en iyi içkilər de ondadır. Bəkləməyə dəyər yani. Aa, içki satanı gözləyir bu. Haa, onda bekləyəcəyik qalibə. Yo, mən bekləməyəcəm, mən içki içmə... Mən içki içəyə gəlməmişdim. İçki almağa gəlməmişdim. Oh, gəldik. Hey, salam, Hubert sənsən? Kim soruşur? Bir müştərisi, bir şey almaq istəyirəm. Asmaq istədiklərin yabancı deyil misin sən? Sən asmaq istəyirlər deyir, hə? Hey Hubi, özəl bir müştərim var. Bazardakı gəzgin. Dur, sadəcə bir şey almaq istəyirəm. Bu Hubi, evet, son anda başqa bir müştəri ilə görüşməsi gərəkdir herhalde. Qaçmaq istəyir. Qaçır bizdən uğraş. Uğraş bizdən qaçır. Mən güya şeyi aktivləşdirəsiydim. Mən nə pox idim onu şeylədim. Aha, parkur söhbəti işləmir. Mən ardan bilim ki, oradan sürüşməyəcək avtomatik. Öldüm. Canım azaldı. Gözlə, qaçmam. Gözlə, içində nəhlət. Poxa düşdük də. Mən elə bildim ki, o prosta yan, nə bilim, adam da. Prosta bir danışacaqdım, gedəcəkdim. Baxmalıydım ki, orada nə qayırır. Canım azaldı deyə gecikirəm. Ola bilər ki, heç çatmadım. Hubert, burada deyil. İmkansız, onu tam olaraq orada gördüm. Yəqin gizlənirsin səhər, bir sən ətrafa bax. Aha, tapdım onu, gördüm. Daha onun binasına dırmanır, deyil. Pox yer dırman, Mən risk eləmirəm ora tollanmağa. İçinə nəhlət, hə? Masumca türklər demiş, şey eləyəsiydik, sakitcə oranı həll edib çıxıb gələ. Konteyner tapdıq. Su küləsi. Konteyner detected deyirdi, amma harada detected olduğunu demir axı bizə. Mən ətrafda burada saatlarla axtara bilərəm konteyneri. Neyse, poxa düşdüm. Day, poxa saldım özümü saldığım qədər. Gəlin, biz siz nə eləyək? Öləş. Tikanlar. Gözdə görüm. Başa düşdüm. Bunun içində getməli imişik. Vso, bu qədər. Yox, mən elə bildim ki, yarıda düşəcəyik. O da çatdıq. Belə işin kayboldu, amma çatdı bir yerdə deyir. Aha, tapım onu. Yaxşı, tapım. Onsa mənim hər poxa salan sizsiz. Axtaran da mənim sonra hamını. Çıxdamıq? Vso. Orada bir dənə güc vardı, onu yaxşı ki, vaxtında aldıq deyə indi. Hubert, sadəcə danışmaq istəyirəm. Hubertin ağzına pox. Bu boyda yolu qaçırdı mənə. Canımı yaxma. Mən heç bir şey bilmirəm. Hadi, saçına bax bunu. Hansı mənadadır, heç nə soruşmadım axı. Heç bir konuda heç nə bilmirəm. And içirəm. Sənin çalıntı mal satdığını söylədilər. Çalıntı mal satmaq mı? Hayır, aracıyım ben ən fazla. Lazarus arıyorum. Öldürülən BM komandanın Lukas'a aiddir.
Sakin Lucas'ın kim olduğunu bilmədiyini söyləmə. Tamam, söyləmirəm. Lazarus'a ilgili bir şey bilirsən? Dalga mı geçsən, hə? O muştuğa bedavaya versələr almam. Pulsuz versələr olsa almaram, hə? Deadpoint deyiləm də, o qədər özüm təhlükə alası deyiləm. O silahı arayan çox, çox adam. Niyə məndən qaçdın? Peşimdəki adamlar bir bitmiyor ki, abi. Hə? Tamam, bana kızmakta haqlı ola bilirler, ama her şeyi yoluna koyacağım zat. Hakkında enində sonunda. Lazarus'un bir muşta olduğunu nereden bilirsən? Lazarus'un bir muşta nədir? Muştanı yazın da rəylərdə. Hadi ama, Lucas'ın aşk eldivenini herkes bilir. Onu da sürekli gösteriş yapardı. Muştanın bende olduğunu düşünenler Lucas'ın beni öldürdüğümü de düşünebilir. Saçmalıdır axı bu. Ama bir sonu sana satmaya çalıştı. Dedim axı mən, hə, yaxşı, yaxşı. Biri satmaya çalışmış olabilir, ama kim olduğunu söyleyemem. Müştəri gizliyi. Gəl, məzələnmə mənə. Ya bunu mənə söylüyorsan, adı Maya'dır. Midpack meydanında eski kasab dükkanında yanındaki büyük binada buluşduk. Başka bir şey bilmirəm. Mənə rahat bırak. Binandan bir kışlamı nə görünüyor? Aha, bizə istiqamət verdik. Hubert said someone tried to sell him the Lazarus. Do you know Maya? No. Strange, because I thought I knew all the women here. I'm headed to Meatpacking Square. Aha. Meatpacking Square. It's a fucked up place. There are some barracks there. The army set up in 23 when shit went south. She's supposed to be in one of the buildings. Daha erişim anahtarıyla aç. Bu nədir ki başı? Bura nədir? 4 tane inhibitor var. Bu nədir? Bu... Yox, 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 yox. Sonra, sonra. Sonra. Karantin zonasıdır, bilirəm ona poxdur. Buralarda dedilər inhibitor var, bir də karşılaşma var orada. Gəl birinci bura gedək, artıq sonradan davam edəyərik. O, oradan ora tullanmaq bilmirəm, risklidir, ölə bilərəm. Mayayı ara. Mayayı arayalı. Oy, öldüm ala, can azaldı. Ne oldu ala, mən hər şeydən yıxılandı ölürəm. Aha, aha, aha. Burada su şeyi var. Ora gedə bilərəm nə vaxtsa. Amma indiki şeydə istəmirəm getmək. İndiki şəraitdə. Gedim buranı aktivləşdirim. O birisini imkan vermədi. Cındır arxasıca qaçmalı oldum. Gedim onu aktivləşdirim. Ondan sonra davam edərəm. Necə deyirlər səyahətdə. Çünki orada bir dənə su qülləsi var. Su qülləsini aktiv eləyək görək oyunun gedişatına necə təsir eləyir. İndi tapmaq lazımdır ki, hardan başlamaq olur. Hə, gördüm. Hərəsi deməli biraz fərqlidir, hə? Gəlin buradaykən, buradaykən. Bir-bir bunları tapaq. Aha. Bu nədir? Başa düşdüm. O tərəfi görə bilmirəm. Bu nədir? Bunu bildik. Bunu da bildik. Bu nədir? Bunu da bildik. Bu nədir bildim, bilmirəm. Bunu bayaq açdıq. Amma sonunda qıfıl var. Aktivitə kilitli. Aa, deməli hələ eləyə bilmirəm onu. Aa, başa düşdüm. Başa düşdüm. Deməli onu hələ eləyə bilmirəm. Amma eləyə bilərik gələn bölümlərin birində. Yəqin sujet xəttindən biraz getməliyəm ki onu açım. O tərəfdə də qarşılaşma var idi. Bilmirəm aktiv qalıb ya yox. Yox, qalmadı. Deməli buralarda mən... Aa, deməli burada da müddətli aktivliklər var. Məsəl üçün get kimisi öldür vaxtında. Və vaxtında lootlarını yığ tipli şeylər. Yox! Öldüm. Yaxşı! Desən öl. Öldüm. Alacaqların kılıq, alacaqların kılıq. Bu nədir alacaqlaqlaqlıq, nəm, nə bilim nə? Inhibitor konteyneri kəşf edildi, deyir. Harada? Mən aşağıda doğuldum. Həh, bayaqki yerdə.
Inhibitor container deyirsə, o deməkdir ki, mən onu keçməliyəm, oralarda bir yerdədir. A, yaxında. Yaxında deməkdir ki, buralarda bir yerdədir. Sadəcə bu inhibitor container-lərin bir dənə minusu var. Harda olduqları görünmür. Yəni mən belə basıram bunu, tap görünmür hardadır. Bütün hər şey işarələnir, onlar işarələnmir. Buralarda bir yerdə deyir ki, maraqlıdır. Mən bu şey temanı tutmadım. Bax, o inhibitor container söhbətini. Burada bilirəm ki, aktivitə var. Karantin zonası. Sırf ona görə mi deyir buradakı inhibitor var, yoxsa buralarda hardasa gizli bir yer var, hansındakı o inhibitor götürə bilərəm. Bax, mənə bu maraqlıdır hal-hazırda. Buranı bildim. Yəni, artıq ora girirsən, aktivliyi keçirsən, sənə 4 dənə inhibitor verir. Hansı ki, sənin belə deyim, səviyyəni artırır. Daha doğrusu mənim. Çünki mən oynayıram. Siz də baxırsınız deyə bizim yaxşı, bizim. Aa, 43 metr, deyən. Aşağıda metr var imiş. Neçə metr qalıb deyə. Aa, bu tərəfdəymiş. Hə, görürüm. 37 metr, 36. Sənin... Bu oğraş nə bilimi? 40 140 takat. Ay nə mə? Atsa tullanır. Aha, bu tərəf yox, bu tərəf. Buna bax ha. Dayan. Yox, ay gözdə. Dayan, burada konteyner var, gözdə. Qoy elə zombilər gitsin onları, gözdə. Vso. 43 metr, uzaqlaşdıq. Hansısa o bir tərəfdədir onda. Oyun, bilsiniz... Oyunda belə bir temalar var. Oyun səni saxlayır. Məsələn, mən gedirdim ki, orada şey, nədir bu, yelkəni, dəyirmanı açım, çıxım gedim də. Oyun imkan vermədi ki, mən onu eləyim. Dedi, yox, Septem, qalmalısan. Burada inhibitor var yaxında. Mənə də göstərir ki, 30 metr qabaqdardasa adamlar var. İnhibitördən də uzaqlaşdım. Problem yoxdur. Yıxılanı vurmazlar amma təzə dünyada təzə qanunlar, təzə atalar sözləri lazımdır. Mən sizdən daha sürətliyəm. Ah, yox, sözümü geri alam. Sən qarasan deyəsən daha sürətlisən. Oy, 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 zombi, onlarla dalaş. Bakugan, sabah... Tak, gözdə canım azaldı. Haş düyməsi çox uzaqdır, yoxsa mənə elə gəlir. Sən kimi vursan, hə, amıq? Aha, zombilər. Bayaqdan baxırlar, indi canım azdır deyə gəlirlər. Oh, oh, oh! Həvəslə gəlməyinə bə bunun. Aaa, yıxıldım. Oo, Oo, nə qədəmdilər bunlar? Döybə ilə. Növbə ilə. Növbə ilə. Növbə ilə. Ox, nə deydi. Növbə ilə. Sıra mədəniyyəti, uşaqlar, sıra mədəniyyəti. Xanımlar və cənablar, sıra mədəniyyəti. Ha, oy, daha nə qədəmdilər? Gəlirlər, ey, yəni. Və hava qaralır! Bələ!
inhibitor konteynerin ağzına pox. İçinə pox, gecə çökdü, içinə nəhlət. Xəritədə harda var ə, yaxın qala biləcəyim yer? Ən yaxın gedə biləcəyim yer bu dəqiqə buradır, bunu açmaq. Bunu açsam tez bir zamanda sağ qalacağım. Bunu açmasam poxu çıxdı. Kimsə kömək istəyir, kimsə pox yer. Mənim özümə kömək eləyən lazımdır. Mən gecə rahat, sərbəst gəzəcək qədər güclü deyiləm hal-hazırda. Əsas odur ki, ikinci dəfə yıxılmayayım və ikinci dəfə ölməyim. Sadəcə birdən baxım xəritədə kim idi kömək istəyən. Bu nədir? Hə, bu heç. Bunu açacağım. Bu zonada fırlanmalıyıq. Konteyner var bu zonada. İnhibitor. Aha, ehtiyatlı, ehtiyatlı, ehtiyatlı. Keçən dəfə kimi şey eləməyim. Of, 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 can azaldı. Eşdi siz kimisə yiyirlər. Arxa fonda nəsə dibiş mibiş var. Vso, çatdıq. Bura lazım idi bizə. Yel dəyirmanını etkinləşdir. Etkinləşdir. Qəşək. Və salam, buranı tikdilər. Gəlib gecə ilə tikdilər özdə, bax. Ya, yox. A, müvəqqəti onu verdilər. Sonra səhər gəlib tikərlər, hə? Qəşək temadır. Açağac, nəmnə dəyirmanı. Qrup yapısını açmaq üçün bölgənin təsisi ata. A, nə qarım? Təsisi nə qarım? Qəşək, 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 qəşək. Etkin yel deyir mənə. Yəqin ki, deyir ki, səhər olsun. Hə? Yiyirlər, yiyirlər kimisə. Nəysə, məncə buradan bu qədəm. Buradan bu qədəm. Oyunun zulası nədir? Ekstralar heç nə yoxdur. Nəysə, bu bölümü burada bitiririk, dostlar. Deməli, növbəti bölümdə... Ayda, yaman yiyirlər, kimisə. Bu, növbəti bölümdə artıq... Burada ətrafda bir dənə inhibitor var. Onu tapmağa çalışacağıq. Və bu zonada. Və yəqin ki, bu missiyalara davam edəcəyik. Bir də orada bir dənə də dəyirman var idi. Onu da keçməyə çalışacağıq. Mən sizinlə burada sağollaşıram. Növbəti videolarda görüşənə dək.